Sağ olun, partiyamızın rehber organlarına seçilmiş bütün parti üyelerini tebrik ederim. Onlara öz faaliyetlerinde uğurlar arzuluyorum. Partiyamızın 7. kurultayı ülkemizin içtimai siyasi hayatında önemli hadisedir. Yeni Azerbaycan Partiyası neyinki Azerbaycan'ın Cənubi Qafqazın en büyük siyasi partiyasıdır. Partiyamızın büyük ənənələri var. Gələn il qeyd edildiyi kimi partiyamızın 30 illik yubileyini biz qeyd edəcəyik. Və hesab edirəm ki, partiya indi yeniləşmiş formatda o cümlədən rəhbər orqanlarına təmsil olunan namizədləri nəzərə alsaq, yeniləşmiş formatda daha fəal olacaq, ölkə qarşısında duran problemləri daha fəal icra edəcəkdir. Həyat dəyişir, zəmanə dəyişir. Biz bir də demək istəyirəm ki, ən müasir təcrübəni Azərbaycanda tətbiq etməliyik, bütün sahələrdə, o cümlədən siyasi islahatlar sahəsində. Və partiyanın rəhbər orqanlarında təmsil olunan partiya üzvləri əminəm ki, fəal olacaqlar. Partiyamızın fəaliyyətində öz rolunu oynayacaqlar, ümumi işimizə öz tövhəsini verəcəklər ki, partiyamız bundan sonra da ölkəmizin aparıcı siyasi qüvvəsi olaraq qalsın. Mən buna şübhə etmirəm. Bizim bugün dost partiyalarımızın partiyamıza qoşulması da bunu göstərir. Bu da çox önəmli, əlamətdar hadisədir. Bu da siyasi sistemimizin təkmilləşdirilməsi istiqamətində atılan növbəti addımdır və eyni zamanda göstərir ki, partiyamızın həm məramı, həm proqramı, fəaliyyəti və əldə etdiyi nailiyyətlər dost partiyalar üçün də cəlb edicidir. Əminəm ki, bir neçə partiyanın yeni Azərbaycan partiyası ilə birləşməsi partiyamızı gücləndirəcək. O partiyanın üzvlərini biz qəbul edirik. Onlara bizim aliyə xoş gəlmişsiniz deyirik və birgə fəaliyyətlə bağlı əlbəttə ki, əlavə addımlar da atılacaqdır. Bütün bunları nəzərə alaraq hesab edirəm ki, partiyamızın yeni proqramı da hazırlanmalıdır. Bu proqram yeni dövrlə bağlı bütün məsələləri özündə ehtiva etməlidir. Və idarə heyətinə tapşırıq verirəm ki, 3 ay ərzində partiyamızın yeni proqramı hazırlansın və təqdim edilsin. Qurultayımızın keçirilməsi bir də demək istəyirəm ki, ölkəmizin həyatında önəmli hadisədir. Yeni Azərbaycan Partiyası bundan sonra da bütün ölkəmizdə gedən proseslərin mərkəzində olacaq. Partiyalarımızın çoxmilli üzvləri xalqımızın bütün təbəqələrini təmsil edirlər. Görüləcək işlərə qayıtdıqda mən xüsusilə şəhid ailələrinə göstərilən dəstəyi qeyd etmək istəyirəm. Partiyamızın fəalları bu sahədə də fəal olmalıdırlar. Dövlət özlərinə düşən vəzifəni icra edir. Artıq müharibədən 4 ay keçməsinə baxmayaraq, artıq 1500 şəhid ailəsi və müharibə əlilliyi üçün mənzillərin təqdim edilməsi mərasimi də keçirilmişdir. Keçən il şəhid ailələrinə verilən mənzillərin sayı 1572 idi. Bu rekord göstəricidir. Bu il isə 3000-ə yaxın şəhid ailəsi və müharibə əlili yeni mənzillər alacaq və bildirməliyəm ki, beləliklə Bakı, Sumqayıt və Abşeron rayonunda növbədə dayanan o cümlədən ilk növbədə 1-ci Qarabağ müharibəsinin şəhid ailələrinin nümayəndələrinə tam şəkildə mənzillər, evlər veriləcəkdir. Və növbəti illər ərzində bugün növbədə dayanan 1-ci və 2-ci Qarabağ müharibəsinin şəhidlərinin yaxınlarına mənzillər veriləcəkdir. Ancaq şəhid ailələrimizə qayğımız mənzillərin verilməsi ilə yaxud da ki, avtomobil maşınlarının verilməsi ilə bitmir. Daim Yeni Azərbaycan Partiyasının nümayəndələri bu kateqoriyadan olan insanlara daim qayğı, diqqət göstərməlidirlər.
Eyni zamanda gazilerimiz de devlet tarafından bütün lazımı malice vasiteleriyle temin edilir. En muasir protezler sipariş ediliptir ve muharebe zamanı sağlamlığını itiren gazilerimizi biz tezlikle normal hayata qaytaracağıq. Onu da bildirmeliyim ki bize bu meselede hariçten gelen həkimlər də köməklik göstərirlər. Bir neçə ölkədən artıq həkimlər Azərbaycana gəlmişlər, əməliyyatlar aparırlar, köməklik göstərirlər. Bu xoş missiyaya görə bütün xarici dostlarımıza da təşəkkürümü bildirirəm. Eyni zamanda böyük qayıdış proqramı icra olunmağa başlayanda məcburi köçkünlərin öz doğma torpaqlarına qaytarılması prosesine de bir start vereceğiz ve burada da Yeni Azerbaycan Partiyasının üzvləri, fəallar ön planda olmalıdırlar, öz rolunu oynamalıdırlar çünkü bu proses müəyyən zaman kəsiyində baş verecek. Biz bir gündə yaxud da ki bir il ya iki ildə bütün dağılmış şəhər və kəndlərimizi bərpa edə bilmərik. Ona görə burada ardıcıllıq əlbəttə ki, gözlənilecek və bu ardıcılıqla bağlı əlbəttə ki, hesab edirəm ki, ilk növbədə ən ağır vəziyyətdə yaşayan məcburi köçkünlərə üstünlük verilməlidir. Çünki 300 mindən çox məcburi köçkün dövlət tərəfindən evlərlə, mənzillərlə təmin edilib, onların məişət şəraiti yaxşıdır. Ancaq hələ də uşaq bağçalarında, yataqxanalarda və digər yararsız, uyğunlaşdırılmış binalarda köçkünlər yaşayır və burada da sosial ədalətin gözlənilməsi üçün Yeni Azərbaycan Partiyasının fəalları öz rolunu oynamalıdırlar. Gənc nəslin tərbiyə edilməsi hər bir dövlət üçün xüsusi əhmiyyət daşıyan məsələdir və o ölkələrdəki bu məsələyə fikir verilmir, o ölkələr vaxt keçdikcə böyük problemlərlə üzləşə bilərlər. Çünki dünyada gedən bəzi proseslər deməyə əsas verir ki, bəzi yerlərdə bu proses kör təbii şəkildə aparılır və belə olan halda, əlbəttə ki, gələcəkdə 10 il, 20 ildən sonra çox ciddi problemlər yaşana bilər. Əgər gənc nəsil tərbiyə edilməsə, əgər gənc nəsilə ümumbəşəri dəyərlər aşılanmasa, o zaman gələcəkdə problemlər qaçılmazdır. Çünki bugün də biz görürük ki, nəsillər dəyişdikcə bəzi ölkələrdə radikal qüvvələr ya hakimiyyətə gəlir, ya da ki, ildən ilə seçkilərdən seçkilərə onlara verilən səslərin sayı çoxalır. Onların arasında faşist partiyaları var, onların arasında islamofob, deməli, şuarlarla hakimiyyətə gəlmək istəyənlər var, onların arasında radikallar var və bütün bunlar nəyi göstərir ki, tərbiyə işində boşluqlar olur. Sadəcə olaraq, ölkələrin təhsil sistemi bu sahəyə diqqət yetirməyib. Amma tərbiyə həm dərslər zamanı verilməlidir, eyni zamanda ölkədə hökm sürən abhava, o da tərbiyə üsullarından biridir. Məsəl üçün, Azərbaycanı əgər misal gətirsək, bizdə iqtidarın siyasəti xalq tərəfindən məhz ona görə dəstəklənir ki, iqtidarın siyasəti xalqın maraqlarını güdür. Harada ki, xalqın maraqları ön plandadırsa, o ölkələrdə də nəsildən nəsilə keçən deməli, ənənələr də yaşayır. Və biz bu ənənələri yaşatmalıyıq. O ölkələrdəki milli identifikasiya artıq arxa plana keçir. O ölkələrdəki ənənəvi dəyərlər, demək olar ki, deqradasiya uğrayır, o ölkələrin gələcəyi çox problemli ola bilər. Ona görə, nəzərə alsaq ki, biz indi qlobal dünyada yaşayırıq, qlobal informasiya məkanında yaşayırıq. Xüsusilə nəzərə alsaq ki, Azərbaycan informasiya hücumuna daima məruz qalan ölkədir və bizə qarşı nə qədər çirkin kampaniyalar aparılıb və istisna edilmir ki, gələcəkdə də aparılacaqdır. Ki, ölkəmizin imicini aşağı salmaq, ölkə daxilində
inamsızlık yaratmak, sahte faklar ortaya atmak. Bütün bunların bir məqsədi var, çaxnaşma yaratmak, haos yaratmak ve bu şəraitde gelecek için hansısa harici dairələr için zemin yaratmak. Biz buna imkan verebilmeliyiz. Ona göre genç neslin terbiye edilmesi gündelik faaliyetimiz olmalıdır. Hem ali mekteblerde, ilk növbede ailelerde ve aynı zamanda siyasi partiyalarda buna fikir vermelidir. Siyasi partiyalarda faaliyet gösteren genç nesile ele talimat verilmelidir ki onlar gelecek hayata hazırlıklı olsunlar. Onlar ülkemizin müstəqilliyini her şeyden üstün tutsunlar. Ve burada elbette ki təcrübəli neslin faaliyetinden çok şey asılıdır. Mesela Yeni Azərbaycan Partiyasında Veteranlar Şurası yaradılıb. Bu hesab edirəm ki çok önemli addımdır. Bu Veteranlar Şurasının tərkibində tanınmış hörmətli insanlar faaliyet gösterecekler. Onlardan da mən xahiş edirəm ki onlar da çok fəal olsunlar, bölgelerde olsunlar, genç neslin nümayəndələriyle görüşsünler. Ölkə haqqında həqiqətləri ki genç nesil bunu bilmir, 91-92-ci illəri görmüyüblər. Bu haqda məlumat verilməlidir ki onlar bilsinlər ki nəyin baxasına biz bugünkü reallıqları əldə etmişik. Vətən müharibəsi ilə bağlı, post müharibə dövrü ilə bağlı bütün bunlar izah edilməlidir. Çünki xaricdən oradan buradan yalan saxta məlumatlar gəlir və bəzi hallarda yani genç insanlar buna inanırlar. Bəs bu hesabat da bunun üzərində qurulur. Və genç nəslimizin milli ruhda, milli mənəvi dəyərlər ruhunda tərbiyə edilməsi ən başlıca vəzifələrdən biridir. Və bizim ənənələrimiz, dəyərlərimiz, bizim yaşayış tərzimiz, bütün bunlar bizim sərvətimizdir. Biz bunu itirə bilmərik və itirməməliyik. Ona görə genç nəslin tərbiyə edilməsi çox önəmli məsələdir. Və burada milli mənəvi dəyərlər ön plandadır. Digər önəmli məsələ və Yeni Azərbaycan Partiyası həmişə bu sahədə fəal olub. Bizim dövlət siyasətimiz də bu sahədə bir mənalıdır. Azərbaycanda yaşayan bütün xalqların nümayəndələri bir ailə kimi yaşayırlar və bundan sonra da bir ailə kimi yaşayacaqlar. Və bu bizim böyük sərvətimizdir. Və mən də müxtəlif tədbirlərdə demişdim ki, bizim dini və etnik müxtəlifliyimiz bizim böyük sərvətimizdir. Biz hamımız Azərbaycan xalqının nümayəndələriyik. Ancaq eyni zamanda Azərbaycan çox millətli, çox konfessiyalı ölkə olduğu üçün hər bir xalqın, hər bir dinin nümayəndəsinin öz ənənələri var, öz bayramları var, öz həyat tərzi var və bir-birimizə hörmətlə yanaşmağımız bizim böyük sərvətimizdir. Bu sahədə də mən deyə bilərəm ki, Azərbaycan dünyada nadir ölkələrdən biridir. Çünki baxın, indi inkişaf etmiş ölkələrdə hansı problemlər yaşanır? Onlar bu problemlərin öhdəsindən gələ bilməyiblər. Orada dini, milli zəmində ziddiyyətlər baş verir, ayrı seçkilik baş verir. O ölkələrin bəzi şəhərlərində elə bölgələr var ki, oraya hiç polis girə bilmir. Sanki bir dövlət içində dövlət qurublar. Nəyə görə? Çünki siyasət düzgün aparılmıyor. Ümumiyyətcə siyasət aparılmıyor. Kör təbii bıraxdılar öhdəsinə. Hesab edirdilər ki, orada əldə edilmiş iqtisadi nailiyyətlər və deməli kriteriyaların, meyarların yüksək olması bütün orada yaşayan və ora gələn deməli başqa xalqların nümayəndələri üçün bir xoşbəxtlik gətirəcək, amma bu belə deyil. Orada ədalətsizlik hökm sürür, təbəqələşmə hökm sürür. Milli dini zəmində ayrı seçkilik var, irqçilik var və biz bunun təzahürlərini görürük. Və son zamanlarda bu özünü daha qabarıq şəkildə göstərir, xüsusilə miqrant böhranı ilə əlaqədar. Və miqrant böhranı da əslində göstərdi ki, elan edilmiş dəyərlər bir çox hallarda sadəcə olaraq şuar idi. Real həyatda bu yoxdur. Bizim üstünlüyümüz ondan ibarətdir ki, Azərbaycanda yaşayan
bütün hakların numayəndələri özlərini rahat hiss edirlər. Öz ailəsində, öz doğma torpağında hiss edirlər. Və xalqlar arasındakı dostluq, mehriban münasibət bizim böyük sərvətimizdir. Biz bunu qorumalıyıq. Və burada siyasət bundan sonra da ardıcıl şəkildə aparılacaq. Və bizim siyasətimiz xalq tərəfindən də qəbul edilir. İkinci Qarabağ müharibəsində Azərbaycanda yaşayan bütün xalqların nümayəndələri fədakarlıq, qəhrəmanlıq göstərmişlər, şəhid olmuşlar, vətən uğrunda vuruşmuşlar, Azərbaycan bayrağı altında ölümə gedirdilər. Belə cəmiyyət Azərbaycanda mövcuddur. Bu bizim böyük sərvətimizdir. Amma biz yaxşı bilirik ki, son 30 il ərzində Ermənistan dövlətinin və erməni diasporunun əsas fəaliyyətlərindən biri Azərbaycanda yaşayan xalqlar arasında qarşıdurma yaratmaqdır. Onlar bunu gizlətmirlər və onlar hesab edirdilər ki, burada hansı uğura nail ola bilərlər. Amma onlar görünür ki, Azərbaycan reallıqlarından xəbərsizdir. Ermənistan düşmən dövlət kimi hər bir Azərbaycanda yaşayan xalqın nümayəndəsi üçün birinci nömrəli hədəf idi. Və ölümə gedirdi bütün bizim gənclərimiz dinindən, milli mənsubiyyətindən asılı olmayaraq. Və bu bizim böyük sərvətimizdir. Ona görə bu sahəyə çox böyük diqqət verilməlidir. Və bundan sonra da Azərbaycan necə ki bugün dünya miqyasında multikulturalizm mərkəzlərindən birinə biz çevirmişik, bundan sonra da həm ölkə daxilində, həm beynəlxalq fəaliyyətdə daima bu məsələyə diqqət yetirməliyik. Biz bu il müstəqilliyimizin 30 illiyini qeyd edəcəyik. Mən giriş sözümdə öz fikirlərimi bu məsələ ilə bağlı dedim. Bir də demək istəyirəm ki, 30 ildən sonra biz bu günü qürur hissi ilə qarşılayırıq. Biz müstəqilliyimizin 30 illiyini qələbə qazanmış, zəfər çalmış xalq kimi, dövlət kimi qeyd edəcəyik. Və müstəqilliyimizin möhkəmləndirilməsi işində bundan sonra da fəaliyyət göstəriləcəkdir. Bu, əbədi prosesdir. Müstəqillik deyəndə təbii ki, mən real müstəqilliyi nəzərdə tuturam. Burada da Azərbaycan dünya miqyasında nadir ölkələrdəndir ki, tam müstəqil şəkildə öz daxili, xarici siyasətini aparır. Öz dostlarını özü seçir. Heç kimin qabağında baş əymir, heç kimə hesabat vermir. Ancaq Azərbaycan xalqının iradəsi prezident kimi mənim üçün əsas məsələdir. Və son illərin tarixi göstərdi ki, bütün cəhdlərə baxmayaraq, Azərbaycanı heç kim öz müstəqil yolundan döndərə bilmədi. Nə qədər cəhdlər göstərildi ki, bizi bu və ya digər avanturaya cəlb etsinlər, bizi təhrik etsinlər. Hətta bəzi dost ölkələrlə bizim aramıza girsinlər. Bu cəhdlər çox olub. Sadəcə olaraq geniş ictimaiyyət bundan xəbərsizdir. Və bundan sonra da istisna edilmir ki, çox olacaq. Ancaq müstəqil siyasət apararaq biz bütün bu cəhdləri alt-üst edirik. Bunun üçün müstəqilliyin bundan sonra da möhkəmləndirilməsi işində partiyamız və bütün cəmiyyətimiz fəal olmalıdır. Və əlbəttə ki, biz dövlət müstəqilliyini əldə edəndə mən bu məsələ ilə bağlı öz fikirlərimi bildirdim. Bizim müstəqilliyimiz şərti xarakter daşıyırdı və müstəqillikdən 4 ay sonra Ermənistan bizə qarşı Xocalı soyqırımını törətdi. Müstəqillikdən 7 ay sonra Şuşa və Laçın işğal altına düşdü. Yəni, müstəqilliyimizin ilk illəri faciəvi illər idi və biz müstəqilliyi tamamilə itirə bilərdik. İndi isə 30 ildən sonra biz ərazi bütövlüyünü bərpa etmiş ölkə kimi, Ermənistanı məğlub etmiş ölkə kimi bu yübileyi qarşılayırıq
ve müharibə ilə bağlı bəzi yerlərdə gedən müzakirələr mən görürəm ki deyirlər ki 7 rayonu biz azad etmişik elə deyil. Biz eyni zamanda Şuşanı azad etmişik. Eyni zamanda keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin keçmiş Hadrut rayonunu tam azad etmişik. Keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin keçmiş Martuni indi Xocavənd rayonunun 50%-dən çox hissəsini azad etmişik. Keçmiş Dağlı Qarabağ Muxtar Vilayətinin keçmiş Mardakert indiki Ağdərə rayonunun böyük hissəsini azad etmişik o cümlədən Su Qovuşan qəsəbəsini. Təkcə 7 rayonu biz azad etməmişik. Biz daha çox ərazini azad etmişik və bu gün yaratdığımız reallıq artıq dünya tərəfindən qəbul edilir. Bu reallığı bir də demək istəyirəm ki, biz yaratmışıq güc hesabına, iradə hesabına, birlik hesabına. Və müharibənin nəticələrindən biri də əlbəttə ki, bugün müzakirə mövzusu olan Zəngəzur dəhlizidir. Və Zəngəzur dəhlizi tarixi nailiyyətdir. Və üç tərəfli bəyanatda xüsusilə bu məsələnin əks olunması bizim eyni zamanda böyük siyasi qələbəmizdir. Və hal-hazırda Zəngəzur dəhlizinin fəaliyyəti istiqamətində fəal işlər aparılır. Bir çox təkliflər var. Artıq bir çox nəqliyyat kommunikasiya layihələri masa üzərindədir, müzakirə edilir və bu növbəti bizim tarixi uğurumuz olacaqdır. Müstəqillik bizim ən böyük sərvətimizdir, ən böyük dəyərimizdir. Və müstəqillik illərində biz bir amalla yaşayırdık ki, doğma torpağımızı düşmənin əlindən alaq, işğaldan azad edək və ərazi bütövlüyümüzü bərpa edək. Və buna biz nail olduq. Beləliklə, bir çox hallarda dediyim kimi, bugünkü qurultayı da bu sözlərlə yekunlaşdırmaq istərdim. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.